Ulu Öndərin 100. doğum günündə artıq həm də Türk dünyasının mədəniyyət paytaxtı sayılan Şuşadan Prezident İlham Əliyevin müraciəti təkcə siyasi rəhbərin mənəvi hesabatı deyildi. Bu müraciət milli dəyərlərə, dövləti xidməti olan böyük siyasi xadimə dövlət başçısı səviyyəsində saygı duruşu idi. Bu həm də Prezident İlham Əliyevin ata vəsiyyətinə tövbəsi idi. Təbrik müraciətimi Bakıdan da edə bilərdim, amma hesab etdim ki, mən bugün burada olmalıyam, Şuşada olmalıyam, bu binanın önündə olmalıyam. Şuşa zəfərimizin rəmzidir, Şuşa zəfərimizin tacıdır. Şuşa işğaldan azad olunanda, bax bu meydanda qəhrəman Azərbaycan xərbçiləri mənə Şuşanın azad olunması ilə bağlı raport vermişlər. Ulu Öndər Heydər Əliyevin ən böyük arzusu Şuşanı və Qarabağı, Zəngəzuru azad görmək. Biz onun və bütün Azərbaycan xalqının, bütün dünya azərbaycanlılarının arzusunu Çin elədik. Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyünün tamlığı böyük mənəvi neymətdir. Prezident İlham Əliyev Ulu Öndər Heydər Əliyevin başlatdığı quruculuq işlərini ən yüksək səviyyədə həm də bu səbəbdən davam etdirir. İndi Azərbaycan təkcə ölkədə yaşayan 10 milyondan artıq vətəndaşın deyil, həm də dünya azərbaycanlıları və dünya türklərinin ölkəsidir. Bu haqda Prezident İlham Əliyev Türk Dövlətləri Birliyinin Səmərqənd, Ankara zirvələrindəki çıxışlarında dəfələrlə fikir söylüyüb. Heydər Əliyevin siyasi rəhbərliyə gəldiyinə qədər ölkə çox ağır dövrlər yaşayıb. Məhz Heydər Əliyevin səyləri nəticəsində Naxçıvanın müxtəlif bölgələri təkrar işğaldan qurtardı. Həmçinin Azərbaycanda axıcı müsavat cütlüyünün milli xəyanətlərinin qarşısı alındı. Ölkə milli etnik zəmində qarşı durmalardan, vətəndaş müharibəsindən xilas edildi. Ancaq həmin illərdə milli xəyanətlər Azərbaycana çox baha başa gəldi. Şuşa 92-ci ilin may ayında məhz milli həyanət və satqınlıq nəticəsində təhvil verilmişdi düşmənə. Şuşa alınmaz qaladır, bunu hər kəs bilir. Məhz hakimiyyətə gəlmək üçün Şuşanı boşaltdılar və Şuşa işğal olunandan bir ay sonra Axıcı Müsavat cütlüyü hakimiyyətə gəlib. Qarabağ qələbəsi ilə sübut edildi ki, son 20 ildə regionda Azərbaycan qədər inkişaf edən ölkə yoxdur. Bizim valyuta ehtiyatlarımız 65 milyard dollara çatıb. Bizim xarici borcumuz 6 milyard dollardan bir qədər çox. Təxminən 10 dəfə bizim valyuta ehtiyatlarımız xarici borcu üstəlir. Xarici borc isə ümumi daxili məhsulumuzun cəmi 9-10% təşkil edir. Azərbaycanda gənc nəslin sağlam ideoloji mühitdə böyüməsinin təmin edilməsi, milli mənəvi dəyərlərə güclü bağlılıq, ənənəvi dəyərlərə sadiqlik, öz ədəbiyyatına, musiqisinə, incəsənətinə, kökünə bağlı gözəl, nümunəvi gəncliyin yetişməsi siyasətinin təməlləri də hələ Sovetlər dönəmindən ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuşdu. Bu sahəyə paralel Heydər Əliyev təhlükəsizlik, hüquq mühafizə orqanları və prokurorluq, həmçinin təhsil sisteminin milliləşməsi strategiyasını da qurmağı bacarmışdı. Onun bu ənənəsi də Prezident İlham Əliyev üçün mühüm prioritetlərdəndir. Elə gənclər yetişdirmişik ki, bu gənclər dağı dağ üstə qoya bilər. Və əslində bunu da etdilər. İkinci Qarabağ müharibəsi Azərbaycan xalqının əyilməz ruhunun təntənəsi idi. Biz elə bir gənc nəsil yetişdirdik ki, onlar həm yüksək mənəvi, həm də yüksək fiziki keyfiyyətləri göstərərək uzun illər ərzində işğal altında olan torpaqları azad etdilər. Sir deyil ki, Azərbaycan prezidenti Qarabağ zəfəri ilə böyük bir xalqın ən ulu arzusunu yerinə yetirdi. Bu il aprelin 23-də Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsinin qurulması, orada Azərbaycan bayrağının ucaldılması isə bu qələbənin nida işarəsi oldu.
Jale Mütəllimova, Ceyhun Vaqifoğlu, ASTV Xəbər.